İstafa rayon sakini siyasi bloger Rauf Ganiyev Sabir oğlu Qazax rayon xəstəxanasında öz başınalıq olduğunu bildirir. Vətəndaş ağır şəkər xəstəsi olduğunu deyir və bu səbəbdən Qazax rayon xəstəxanasına müraciət etmiş, lakin burada öz başınalığın başalıb gittiğini görmüş. Eyni zamanda sözü gedədən xəstəxanada imtiyazlı dərmanların Qazax rayon icra hakimi Rəcəb Babaşovla birgə talanıb satıldığını iddia edir. Vətəndaş kanalımız vasitəsilə xəstəxananın diqqətə alınmasını ölkə rəhbərliyinin diqqətinə çatdırır və ondan kömək istəyir. Mən siyasi bloger, Sabir rayon sakini Rauf Ganiyev, Sabiroğlu, ev 66 ünvanında Dövlətin yerində yaşayıram. Mən bu Qazax İstafa rayonu qabaqsa biri idi. İndi ayrılıb, ayrılmana baxmayaraq mən səhiyyə dəfələrlə gəlirəm öz xəstəliyim üçün. Ağır şəkər xəstəsiyəm, 500-600 el olur komiyaya düşürəm. Gəlirəm Qazax rayonuna, Qazax rayonunun bali səhiyyəsində gedişətə baxıram. Buradan heç kimin xəbəri yoxdur. Buradan yiyilən dərmanların və canan prezidentimizin tutduğu siyasətinin xalqa elədiyi imtiyazlı dərmanların Qazax rayon səhiyyəsində yiyildiyini heç kimin xəbəri yoxdur. Xahiş edirəm korrupsiya idarələrindən. Bugünkü gündə səslənirəm. Dəmir yumruğa köməkdarlıq lazımdır. Mən o nümayəndəyəm, 17 ildir o partiyanın üzvüyəm. Xahiş edirəm, Qazax rayonunun səhiyyəsinə maraq elədisinə. Rəcəb Babaşovla oturub əlbir olaraq bunları talayırlar. Xahiş edirəm, cənab prezidentdən, bu işə sona not qoyulsun. Xahiş edirəm artıq dərəcədə. Rauf Ganiyev Sabiroğlu, siyasi bloger. Bu kadar.